Dayaq Vətən Müharibəsi əlillərinə və şəhid ailələrinə dəstək təşkilatı, Benelux Azərbaycanlıları Konqresi, Azərbaycan Respublikasının Vəkillər Kollegiyası, İDE Parfümeriya, Konor İnşaatın birgə təşkilatçılığı ilə Ulu Öndər Heydər Əliyevin 100 illiyi çərçivəsində Dünya Azərbaycanlılarının Həmrəlik Günü və Vəkillər Günü ilə bağlı şəhid ailələrinin və Vətən Müharibəsi əlillərinin hüquqlarının müdafiəsi sahəsində xüsusi xidmətlərinə görə vəkillərin təltif edilməsi mərasimi keçirilib. Mərasimdə millət vəkilləri, vəkillər, şəhid ailələri, qazilər, ictimai-siyasi fəal şəxslər iştirak edərək çıxış ediblər. Tədbirdə çıxış edənlər Ulu Öndər Heydər Əliyevin hüquqi dövlət quruculuğu sahəsində gördüyü uğurlu fəaliyyətdən söz açıblar. Bildirilib ki, ümummilli lider Heydər Əliyev Azərbaycana rəhbərlik etdiyi dövrdə şəhid ailələrinə və Vətən Müharibəsi əlillərinə daima diqqət və qayğı ilə yanaşıb. Natiqlər onu da bildiriblər ki, Ulu Öndərin əsasını qoyduğu hüquqi sosial siyasət kursu Müzəffər Prezident İlham Əliyev tərəfindən müvəffəqiyyətlə davam etdirilir. Bildiyiniz kimi 28 dekabr ölkəmizdə Vəkillər Günü qeyd olunur. Bu münasibətlə 30-a yaxın vəkillərimizin, onların şəhid ailələri, qazilərimizlə bağlı, həssas təbəqə ilə bağlı könüllü, təmənnasız göstərdikləri xidmətə görə onlar təşkilatımız tərəfindən təltif olunur fəxri diplomlarla və hədiyyələrlə. Və bununla biz vətəndaş cəmiyyəti olaraq bildirmək istəyirik ki, heç kimin həssas təbəqəyə qarşı, təbii ki, bizim üçün həssas təbəqə ilə davranış, şəhid ailələrimizlə, qazilərimizlə davranış ilk növbədə bizim üçün nümunə bizim ölkə başçımız, Ali Baş Komandanımız Cənab İlham Əliyevdir. O yüzden biz de vətəndaş cəmiyyəti olaraq şəhid ailələrimizə, qazilərimizə fərqi yoxdur, cəmiyyəti statusundan asılı olmayaraq. Hər kəsin göstərdiyi diqqətə qarşı biz də öz diqqətimizi ifadə edirik və bu şəkildə gördüyünüz kimi bu tədbirlərdə yenə şəhid ailələrimiz, qazilərimiz iştirak edir, ictimaiyyət nümayəndələri iştirak edir və bu tədbirlər cəmiyyətin müxtəlif kəsimlərinlə bağlı əlamətlər günlərdə yenə də davam edəcək. Mən Qumaşova Sevda, şəhid Qumaşov Anar Salih oğlunun anasıyam. Bugünkü tədbirə dəvət olmuşam, çox şadam, çox sevindim. Allah Məcid müəllimlə razı olsun. Yaddan çıxartmır biz şəhid analarına. Həmişə yanımızdadır, dəvət eləyir, var olsun, Allah razı olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Yaxşı ki, belə tədbirlər olur, şəhid ailələri dəvət olunur, unutmurlar, unutdurmurlar. Allah razı olsun. Vəkillər Kollegiyasının üzvü, həmçinin DAEQ təşkilatının, hüquq departamentinin sədri Vəkil Vüsal Səfərov. Bildirmək istəyirəm ki, bu günlərim DAEQ təşkilatının, Benelux Azərbaycan Konqresinin, həmçinin Vəkillər Kollegiyasının birgə təşkilatçılığı ilə bir mötəbər tədbir keçirilir. Tədbirin əsas səbəbi Ulu Öndər mərhum Heydər Əliyevin 100 illiyi çərçivəsində demək şəhid ailələrinə və Vətən Müharibəsi əlillərinə, qazilərinə könüllü olaraq təmənnasız dəstək göstərən vəkillərin təntənəli təltif olması mərasimidir. Biz həm DAEQ təşkilatının rəhbərinə, həm Benelux Azərbaycan Konqresinin rəhbərinə və Vəkillər Kollegiyasına öz təşəkkürümüzü bildiririk ki, bugün Əlamatlar Günü, yəni Vəkillər Günü münasibəti ilə vəkilləri toplayıblar və burada təltif edirlər. Biz Ulu Öndərimizin 100 illik yubileyinlə əlaqədar olaraq keçirilən tədbirlər silsiləsindən həqiqətən də mühüm bir tədbirdə iştirak edirik. Çünki bizim hər birimizin gözümüzün işıqları və bizim Azərbaycanın torpaqlarının azad olunmasında mühüm rol oynamış qazilərimizlə birlikdə bu tədbirdə iştirak etməmiz ayrıca bir zövq verir və qürurlu bir tədbir rol funksiyasını daşımaqda bu da çox mühüm bir faktordur. Və ikinci məsələ isə ondan ibarətdir ki, Vətən müharibəsində iştirak edən bizim qazilərimizin hüquqlarının müdafiəsində onların istər sonraki həyatlarında, istərsə də mülki həyatda fəaliyyət göstərmələrində müvafiq şəkildə, qanunvericiliyə uyğun şəkildə bu yardımın göstərilməsində, hüquqi yardım göstərilməsində bizim vəkillərin rolu çox önəmlidir və bu prosesdə yaxından iştirak etdiklərinə görə də biz həm onlara minnətdarlığımızı bildiririk, həm də ümumiyyətlə hər bir vətəndaşın öz hüquqlarını bilməsi çox mühüm əhəmiyyət kəsb edir. Bu işdə mən bizim vəkillərə də uğurlar arzulayıram və bizim 100 illik tədbirlər çərçivəsində
bu tədbiri təşkil etmiş dayaq qeyri hökumət təşkilatına da öz minnətdarlığımızı bildiririk və inanırıq ki, Azərbaycanın fərqli bir coğrafiyada, fərqli bir geopolitik məkanda uğurlu bir dövlət modelini ortaya qoyması hər bir vətəndaşımız kimi qazilərimizin də zəhmətlərinin puçağa hədər getməməsinin bir nümunəsidir. Tədbirlə bağlı Dayaq Vətən Müharibəsi əlillərinə və şəhid ailələrinə dəstək təşkilatının sədri Qalib Əliyev çıxışında bildirib ki, İmumilli lider Heydər Əliyev zəngin və çoxşaxəli fəaliyyətində hüquqi dövlət quruculuğu, demokratik cəmiyyət hər zaman ön planda olub. Dahi lider Heydər Əliyev ölkəmizə rəhbərlik etdiyi dövrdə şəhid ailələr və vətən müharibəsi əlillərinə hüquqi problemlərin aradan qaldırılması, sosial problemlərin həllinə xüsusi diqqət göstərilib. Cabir Məmməd, Çingiz Abdullayev, Səs TV.